Herkese salam, bu dersimizde pseudo-selektorları olan selection görəcəyik. Məsələn, P yazıb, 2 nöqtə selection yazaraq təsir göstərə bilərik. Yellow və seçirik və görürük, arxa fon sarı rəngdə seçilmişdir. Başqa rəngdən istifadə edək, məsələn, blue və görürük, arxa fon mavi rəngdə seçilmişdir. Məsələn, biz bunun içərisində span əlavə etsək və desək ki, qoynunda boya başa. Bu sözünü bura əlavə etdikdə və deyirik ki, biz spanı span 2 nöqtə selection bu olsun, başqa bir rəng olsun, məsəl üçün background red. Və gəlirik qoynunda başa, boya başa çatdırın. Görürüz ki, burada fərqli oldu. Bu hissə mavi rəng, bu hissə qırmızı rəng seçilmiş oldu. Əgər sizdə selection işləməzsə, səbəb odur ki, siz əlavə bir web kitlər yazmalısınız. Məsəl üçün, P, 2 nöqtə, 3, Mozilla üçün yazıram bir nümunə üçün. Belə yazaraq, eyni ilə nə yazmışıqsa, burada köçürdərək təsir edə bilərsiniz. Bu dərsimiz bu qədər, gəlin görüşənə də kələrik.